Qarabağı azad edənlərin arasında ən böyük rol oynayan bax son 17 il ərzində yetişmiş bizim insanlarımızdır. Yaşlı nəslin əlbəttə ki böyük əməyi var, təcrübəsi və bilikləri. Amma döyüşə gedən, öz sinəsini atəş altına qoyan bax 17 il ərzində vətənpərvərlik ruhunda tərbiyə almış bizim övladlarımızdır. Hansılar ki öz canından keçib vətən uğrunda. Bu amillər olan zaman istənilən münaqişə həll oluna bilər.